Sən mənə uşaq söz vermisən. O uşağı mütləq verəcəksən. Gümüş, bir dəqiqə gözlə, danışmalıyıq. Mən danışmaq istəmirəm. De görüm, niyə çantanda balta gəzdirirsən, hə? Elə indi rədd ol bu evdən. Ey, mənə bax. Bir də səni burada görməyim. Başa düşmədim. Mənim nəsə bir səhvim olur. Zeynəb serialı bugün saat 23:15-də ATV-də.